Yeməkdən əvvəl və ya sonra yazılan dərmanları həkim məsləhət gördüyü zaman içmək çox vacibdir. Əks təqdirdə preparatın xeyrindən çox ziyanı olar. Bu sözləri STV ilə Xəzər FM radiosunun birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalının ümumi cərrahı, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Dərmanın tərkibinə, hansı patologiyada istifadə etməyimizə bağlıdır. Çünki elə bir problemlər var ki, elə bir xəstəliklər var ki, o dərmanları yeməkdən öncə təyin edərik. O da mütləqdir ki, yeməkdən öncə içməlidir ac qarnı. Amma elə dərmanlar var ki, dərmandan sonra qəbul olunmalıdır və xəstələr buna riayət etməlidirlər. Çünki bəzi hallarda dərmanın üzərində olan örtük mədədə açılır və təsir başlayır mədədə. Əgər ac qarnı olursa, həmin o dərmanın mədələri mədə divarına toksiki ya da ki zərər yetirə bilər. Ona görə mədədə tam yemək olmalıdır ki, bu dərmanın üz qabığı açıldıqdan sonra təsiri başladığı zaman mədə divarını zədəli təsir etməsin. Bundan əlavə, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova qeyd edib ki, həkimin yazdığı vaxtda dərmanı qəbul eləmək yadınızdan çıxıbsa, o zaman həmin saat üçün dərmanı içməyin. Növbəti dəfə təyin edilmiş vaxt qəbul etməyiniz məsləhətdir.